Qırmızı çuğundur şirəsi qanın tərkibini yaxşılaşdıran ən yaxşı şirədir. Həmçinin qan yaradır, qan azlığı və qan damarları xəstəlikləri üçün ən yaxşı tərəvəz sayılır. İmmunitet sistemini gücləndirir. Dəmir çatışmazlığı olan zaman kök suyu ilə qarışdırılıb içiləndə qan istehsalına və qırmızı qan hüceyrəsi səviyyəsinin artımına köməklik edir. Qırmızı çuğundur tərkibindəki dəmirə görə tərəvəzlər arasında sarımsaqdan sonra ikinci yeri tutur. Onun orqanizmi yodla təmin etmək qabiliyyəti isə yalnız dəniz kərəmindən geridə qalır. Vitamin və minerallar baxımından çuğunduru enerji anbarı və qırmızı qan mənbəyi adlandırırlar. Yorğunluq, əldən düşmə, halsızlıq və sair buna bənzər hallarda istifadəsi məsləhət görülür. Kalori miqdarı az, enerji dəyəri isə yüksəkdir. Minerallar həmçinin A, B1, B2, B3, B5, B6, B9, Y, C və P vitaminləri ilə zəngindir. İştah açıcıdır.